Salam, hər vaxtınız xeyir. Bu dərsliyi, deməli 9-cu dərsdə MetaTrader haqqında məlumat vermək istəyirəm. MetaTraderə hesab necə əlavə edilir, hesab necə açılır, MetaTrader daxilində olan funksiyalar, əməliyyat açmaq, bağlamaq və s. kimi məlumatları bu dərsdə sizə çatdıracağam. Deməli, MetaTrader proqramı qarşınızda gördüyünüz bu proqramdır. Apple Store-da və yaxud da ki Play Market-dən MetaTrader 5 yazaraq yükləyə bilərsiniz. MetaTrader 5-ə daxil olduğumuz zaman bizim qarşımıza belə bir şey çıxacaq. Daha sonra çıxmayacaq, heç nə çıxmayacaq sizdə, çünki heç bir hesabınız yoxdur. Mən hal-hazırda yəni iPhone-lara görə olan interfeyslə sizi tanış eləyəcəm. Androidlərdə biraz fərq ola bilər, amma yenə də eyni prinsipdə işləyir. Aşağıda gördüyünüz türk dilində qeyd olunub fiyatlar, qrafik, işləm, keçmiş və ayarlar bölməsi var. İlk növbədə biz açacağımız hesaba görə, yəni ki, hansı brokerdəki hesab açacağıq, bundan qabaqki dərsdə izah eləmişdim. Orada login və parolu siz təyin edirsiniz. Həmin logini götürürsünüz, burada ayarlar bölməsinə girirsiniz. Deməli, yeni hesab, buradan hansı ki şirkətin brokerində hesab açmışsınız, onu yazırsınız. Misal üçün XM Global, yəni XM Global yazan kimi burada çıxır. XM Global Limited var ikinci. Buna daxil olursunuz. Burada serveri seçirsiniz. Server sizə deməli şirkət tərəfindən verilir hansı serverdə olacaq hesabınız. Giriş, yəni logini yazırsınız ora. Yəni ki, həmin rəqəmlər ki var idisə bundan əvvəlki dərsdə göstərmişdim. Həmin girişi və özünüzün təyin etdiyi parol yazırsınız. Bundan əlavə, əgər hər hansısa bir brokerdə açmamışsınızsa hesab, MetaTrader proqramını təkcə yükləyərək MetaTrader'in öz demo hesabını da aça bilərsiniz. Bunun üçün deməli həmin hissəyə girirsiniz, yeni hesab, burada meta yazılan hissəyə basırsınız, demo hesab açılırsınız, burada bu məlumatları yüklüyorsunuz. Bu məlumatları yükləyəndən sonra yükləmək nədir? Bu məlumatları yəni yazandan sonra aşağıda deməli hesab kaldıraç var, yəni leverage seçirsiniz, seçə bilərsiniz. Hansı məbləğdə demo hesab istəyirsiniz, onu qeyd edə bilərsiniz. Qəbul edib basırsınız və registr olursunuz. Registr olandan sonra başlayırsınız və burada sol tərəfdə bu fiyatlar yazılan yerdə bir çox pairlər olur ki, bunların sizə yəni aidiyyatı olmayan pairlər var ki, o pairlərdə ticarət eləməyəcəksiniz. Bunu deməli sağ tərəfdə olan bu qələmi basıb hamısını silib seçə bilərsiniz. Deməli burada axtarış yerində hansı cütlükdə işləyəcəksə onu yazırsınız. Misal üçün Euro USD işləmək istəyən adam Euro USD yazacaq və çıxır burada. Bunu basırsınız üstünə. Artıq sizin listinizə əlavə olur. Və yaxud da ki qızılda ticarət edən adam Gold yazır və yaxud da ki HAO yazır. Gold yoxdur, elə HAO USD-dir. Bunu basırsınız. Deyək ki bu qızıl qrafikidir. Həmin pairin üstünə basanda burada işləm, qrafik, ayrıntılar, piyasa derinliyi və s. yazılır. Yəni buradan bizə lazım olan şey qrafikə keçid və işləmdir. Qrafikə keçdiyimiz zaman artıq aşağıda, yəni ki burada fiyatlardan sonra qrafik var və işləm var. İşləm hissəsində bizim balansımız görsənir. Burada əməliyyatları açdığımız zaman sel və buy əməliyyatlarımızın sıralaması görsənir. Onu da sizə göstərəcəm. Qrafikdə isə deməli qrafikimizi görürük. Deyək ki, bu ekranda hal-hazırda deməli yuxarıda sağ küncdə gördüyünüz bu hissədə basanda tek tıkla işləmə girmə deməli bölməsi açılır. Aşağıda gördüyünüz kimi mən basarım, aşağıda açılır. Tən ortada olan yerdə bizim girəcəyimiz lot sayısı, yəni lot ölçüsünü qeyd edirik. 0,1, 0,1 və yaxud da ki 1 lot. 0,1-i qeyd edirik. Biz misal üçün əgər pozisiyamızda sel düşünürüksə, seli sıxırıq bir dəfə. Burada deməli ilk hesab açdığınızda həmin bunu tek tıkla işləmi qəbul edirsiniz. Yəni ki bir knopka ilə deməli əməliyyatın açılmasını qəbul edirsiniz. Əgər istəyirsinizsə sel açmaq, seli basırsınız. Əgər buy açmaq istəyirsinizsə, buy basırsınız. Seli açandan sonra siz bu həmin işləm bölməsində hal-hazırda olan qazancınızı və həmin pozisiyanızı görürsünüz. Bunu sola tərəfə itələyəndə, basanda əməliyyatınızı bağlayırsınız. Və yaxud da ki, buradan düzənli eləyib stop lossunuzu hara qoymaq istəyirsiniz, karınızı hara qoymaq istəyirsiniz, onu qeyd eləyə bilirsiniz. Bundan əlavə əməliyyatınızı açandan sonra da üstünə basaraq
aşağıda gördüyünüz kimi, yəni həmin xəttin üstünə basanda aşağıda kapat, sılı və tıpı görsənir. Sılı nə deməkdir? Sılı stop loss deməkdir. Yəni ki, itirə biləcəyiniz məbləğin stopu. Misal üçün onu qoyursunuz bura deyək. Və bunu çəkəndə nə qədər məbləğ mənfi olacaq o qeyd olunur. Yəni ki, görürsünüz. Bunu misal üçün 10 dollar risk eləmək istəyirsinizsə, 10 dollarlıq səviyyəyə qoyursunuz bunu və yaxud da ki, analizə uyğun stop loss hara qoyulmalıdırsa ora qoyursunuz. Bundan sonra aşağıda tıpının sağında olan mavi deməli şeyi basırsınız və dəyişdiri basırsınız. Sizin stopunuz yuxarıda olur. Həmçinin take profit-də qoymaq istəyəndə take profit üstünə basırsınız, aşağı sürüşdürürsünüz, hara qoymaq istəyirsiniz ora qoyursunuz. Mavini basırsınız, dəyişdirirsiniz və deməli qrafik üstündə əməliyyatınız, stop loss'unuz və take profit yerləşmiş olur. Bu şəkildə istədiyiniz moment üstünə basıb sürüşdürə bilərsiniz, yuxarı, aşağı və ora yerləşdirməlisiniz. Və yaxud da ki, bundan sonra və yaxud da zad yoxdur, əlavə açıram əməliyyat. Misal üçün, sel açmışsınız, və yaxud da ki, skalperisi tezdən açmaq istəyirsiniz 2, 3, 4, 5, 6, 7. Bu tez-tez basdıqca burada çoxlu əməliyyatlar açılır. Həmin açdığınız əməliyyatlar burada görsənir, gördüyünüz kimi. Sıfırdan yüzdə birlər. Bu qədər. MetaTrader yəni budur. Bundan əlavə keçmişinizi burada görə bilərsiniz. Yəni ki, deyək ki, bu günləri nə qazanmışsınız və yaxud həftəlik, aylıq və s. Deyək ki, pozisiyamız kara keçdi. Gəlirsiniz burada 3 nöqtəni basırsınız. Burada tüm pozisyonları kapat var. Close all. Yəni ki, bir-bir bunları bağlamaq yerinə əgər kardasınızsa, hamısını birdən bağlamaq üçün tüm pozisyonları kapatı eləyirsən və yaxud da ki, kardakı pozisyonları kapatı eləyirsən. Bu belə. Deyək ki, bağladıq biz bunu. Giririk keçmişə. Keçmişdə bugünü seçirik. Bu günləri bizim açdığımız əməliyyatlar burada görsənir. Aşağıda yatırdığımız məbləğ, bugünkü karımız, bizdən tutulubsa komissiyası və s. ümumilikdə nədirsə o görsənir. Bundan əlavə, əgər uzun müddət trade eləyəndən sonra artıq həftəlik atçotunuza baxa bilərsiniz, aylıq və s. Yəni Trader 5 sadə belə bir proqramdır. Hər şey əlinizin altındadır. 2-3 dənə onsuz da bölməsi var. Burada ticarət eləyəcəyiniz pairləri əlavə edirsiniz. Buradan qrafika baxırsınız. Yəni buradan deyim aşağıdan, yəni ki, görsənlər aşağıda dəyişdirdikcə. Bu hissədən, ortadakı hissədən açdığınız əməliyyatlara baxırsınız. Keçmiş hissəsindən indiyənə kimi açdığınız əməliyyatlara baxırsınız. Ayarlar hissəsindən də hesab əlavə eləmək və yaxud da ki, qrafiklərdə dəyişiklik edə bilirsiniz. Bu qrafiklərdə dəyişiklik nə kimi nəzərdə tutulur? Misal üçün, burada çizgi qrafiki var. Bunu dəyişə bilərsiniz. Qrafik bizdə şamlarla yox, line chart olur. Bunu həmçinin ortadan basıb ayarlarda da dəyişə bilərsiniz. Həmin hissəyə qeyb çıxır. Ondan sonra burada alış fiyat cizgisi var bu hissə. Bu nə üçündür? Məndə hal-hazırda o aktivdir. Sizdə də aktiv olmasa göstərirəm ki, nə üçündür o. Hal-hazırda alış və satış qiyməti arasında olan fərqi gördüyünüz kimi 2 dənə xətt var və arasında qiymət fərqi var. Buna spread deyilir. O birisi dərsdə izah eləmişdim. Bəzən hesablarda, yəni təzə proqram yükləyən adamlarda bu alış fiyat cizgisi görsənmir. Yəni konkret belə görsənir. Bu da sizin ticarət eləyən zaman spreadinizin xəttinin harda olduğunu, yəni bu ask bid xəttinin harda olduğunu görmədiyinizə görə bəzən stop və take profitlər bizdə fərqlilik olur. Ona görə də bu xətti açmaq mütləq lazımdır. Burada alış fiyat cizgisidir. İngilis dilində olanlarda böyük ehtimal ya ask ya bid orada line olacaq. Çubuğun kapanışına geri sayım nə deməkdir bu hissə? Bu sağda qrafikdə gördüyünüz qiymətin altındakı rəqəmlərdir. Hal-hazırda 1 dəqiqəlik qrafikə baxırıq. Orada misal üçün 1 dəqiqəlik şamın bağlanmasına 45 saniyə qalıb. O göstərir. Həmçinin 15 dəqiqəlikdə 12 dəqiqə 40 saniyə qalıb. 1 saatlıqda deyək 27 dəqiqə qalıb və s. Bu hissələri həmin bu bölmədən açıb bağlaya bilirik. Bundan əlavə stop loss, take profit səviyyələrinin görsənməsidir. İşləm keçmişinin görsənməsi də buradan açılıb bağlanır. İşləm keçmişi nə deməkdir? Əgər bu açıq olarsa, qrafikdə haçan nə əməliyyat açmışsınız, onları xətlə belə görürsünüz, yəni bu formada. Yəni bütün qrafik bu. Bunu sönümlü qoymağınız məsləhətdir, çünki qrafiki oxuya bilməyəcəksiniz bir yerdən sonra, çünki çoxlu xəttlər olur orada. Bu qədər. MetaTrader belə sadə proqramdır. Hər şey göz qabağındadır. Məncə başa düşülə biləcək səviyyədə izah elədim. Hesab əlavə eləmək və demo hesab açmaq buradandır. Bu qədər. Sualınız olarsa əgər kommentdə qeyd edin, ətraflı məlumat verim. Sağ olun.